Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Abbasov Asim Hamail oğlu odlu silahdan atəş açmaqla özünü öldürüb. Hərbi prokurorluqdan bir qaza verilən məlumata görə daxil olmuş məlumat əsasında Ağdam Hərbi Prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və miyidə baxış keçirilmiş iş üçün əhmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülmüş, eləcə də izahatlar alınmış və digər hərəkətlər icra edilib. Fakt üzrə Ağdam Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanaraq 125-ci maddəsi ilə cinayət işi başlanaraq şahidlər dindirilib. Müvafiq ekspertizalar təyin edilmiş və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib.